Ben de bütün yevlaklıları çok istiyorum. Eşk olsun bütün yevlaklılara maşallah. Herkes burada. Herkes salamları yevlak. Bu da bizim öyle olmasam onu bunu neylerem. Şu an öyle görürüm. Ha. Maşallah maşallah. Çok sağ olun her şeye göre. Sarı sarı dönemler. Deli oldu gitti. Eşk olsun yevlaklar. Salam salam hoş gördük. Oyun görmeye gelmezler. Kaşık oynasınlar bir tane. Haydi. Hal hazırda. Yevlak'ta, Hayat Restoran'da, bu değerli hanımın yanında. Tamam, her bakımda hoş geldiniz, aferin. Onu biraz sesini alabilirler. Sen sesini almak günahdır. Eşk olsun. Nöbeti mahnını saklayın. Salamlayıram her birinizi, eşk olsun size. Eşk olsun, eşk olsun. Yevlaklı gözələ, eşk olsun. Bəli, ya siz bilirsiniz, mən ikinci... Biraz səsin alsınlar. Səsin alsınlar. Ay maşallah. Ay maşallah, ay maşallah. Lənkərandan salamlar söylüyorlar. Mən də yevlaqdayam. Hal-hazırda. Bax belə, bunu götürün zəhmət olmasın. Yevlaqdayam, həyat restoranındayam. Həyat mənim dəyərli bacımın yanındayım. Bax burada. Bu xanımın zəhmətidir, əziyyətidir bunlar hamısı. Biləsiniz. Yaxşıyam. Siz gələsiniz. Çox sağ olun. Təşəkkür edirəm. Biz izləyən izləyicilərimiz də hər biri istədiyi zaman sevə-sevə bizi seçə bilər. Bütün Yevlax, Gəncə, Goranboy, Bərdə, Ağcabədi, Tərtər, Mingəçevir, sonra Ağdaş, hər kəs buyurub. Regional olaraq bir mərkəzdədir özdə. Mən sizə bir şey deyim, Yevlaqda belə gözəl, möhtəşəm bir yer. Bayılmışam, yani, mən. Sən keçən dəfə sən burada yoxdun özün. Yeməkləri yedim. Dedim, Allah, mən Bakıda belə yeməklər yeməmişəm. Bu necə gözəllikdir belə. Hələ abhavaya bir baxın. Hər kəs bir alqışlasın, Həyat Restoranı nətərdir. Bax, hər kəs doğum günlərini qeyd edənlər kim? Xoş gəlmişsiniz, necə? Kimin doğum günüdür bugün? Qonaq gəlmişsiniz. Eşittiniz ki, mən gəlmişəm, qonaq gəlmişsiniz. Doğrudan. Can, can. Sizdə kimin doğum günüdür? Sənin doğum günündür. Doğum günün mübarək olsun, qızım. Allah səni xoşbaxt eləsin. Allah sizi xoşbaxt eləsin. Neçə yaşın oldu? 15 yaşın. Maşallah. Allah qorusun. Allah sizi xoşbaxt eləsin. Siz, sən nə yaxşı gəlmişsən restorana tək? Tək gəlməmsən, qızınla gəlmişsən. Bə, gəldin hanı? İnşallah olacaq. İnşallah gəldin də ola. Bunlar kimlərdilər? Sizin uşaqlardılar. Bəs siz kimdir? Günlər xanımın dayısı nəvələri. Bunlar qohum əqrabalardır. Bunlar kimdilər? Ay sizə qurban. Siz nə yaxşı gəlmisiniz bura? Aa, adamı tanıyıram. Niyə tanımıram? Adamı tanımazmıyam. İndi canlı yayımdayım deyin. Da bunları öpə bilmirəm. Amma birazdan bunları doyunca marça marça öpəcəm. Salam, xoş gördük. Necəsiniz? Siz nə yaxşı gəlmisiniz? Mağa görə gəlmisiniz. Saniye can, koy bir tane bu tarafındaki çevireyim, sizinle de görüşüm. Hoş gördük, hoş gördük bacım, hoş gördük. Gel sizi de bir maç edeyim. Ben de sana. Bildiniz ki, ha? Okuyurlar. Bunlar bilirler ki, ben gelirim Yevlağa, ben gelirim Hayat Restoranına. Maş... İndi görmem burada günler, konsert eləsəydim de onlarda da. Konsert eləyim mi sizin için Yevlağda bir tane? Ha? Gələsə, haradan gəlmişsiniz siz? Yevlağın özündən gəlmişsiniz. Bu uşaqların səsi var mı? Bu okuyan ama piyanonu keşke çalıyor. Okumağın var mı? Okumağın yok ama piyanonu. Bəs sen? Okuyorum. Ben piyanonu çalıyorum. Piyanonu ifade sen. Günler xan, bura piyanonu koymak lazımdır. Bilirsiniz. Piyanonu koymak lazımdır. Siz hardan geldiniz? Salam, hoş gördüm. Ha, yola buradan. Eşitiz ki, ben gelirim. Sizi. Çeke kupon olurum. Bosuna dönüm. De sen de öpüm. Bax belə görürsüz nə yeməkləri necədir ümumiyyətlə həyatın? Doğrudan. Bax belə bir yer açılana qədər belə bir yer var idi mi burada? Elə belə. Belə bu səviyyədə yoxdur. Ən çox burada nə xoşunuza gəlir?
Yeməklərin hamısı. Sonra siz də? Hər şey. Hər şey. Ən çox sevdiyiniz nədir? Tək yemək deməyərək də, məsələn, bax, ümumidir. Abu havası. Sənin? Mənim üçün hər şey. Yəni. Hər şey. Əla. Sənin üçün ən çox xoşun gələn nədir burada? Yeməklər. Sənin üçün də yeməklər. Və sizə görə? Abu hava. Abu hava. Ailəvi gələ bilirsiniz. Bax, ən önəmli budur, eləmi? Ailəvi gələ bilirsiniz. Nə gözəl. Sizin üçün... Çəkəcəyini. Sizin üçün ən çox xoş gələn nədir burada? Abu havası. Abu havası, yeməkləri. Və sizə? Ən çox sevdiyiniz. Xoşlaması, bizi gözəl qarşılaması, hər bir şey çox yüksək səviyyədədir. Çox xoşlayıram. Sizin? Abu havası. Əla, əla. Eşq olsun, eşq olsun. Hər kəs, ha. Sizin bunun hamısını tək yəsiniz burada. Ona ola bilər. Burada ən çox sevdiyiniz nədir həyat restoranda? Hər şey. Gözəldir, hər şey yaxşıdır. Aha. Qarnı sağ olsun ki, belə bir dadlıdır. Əyləncə mərkəz açıqdır. Yerlarımızda çox sağ olun. Siz də səni görməyə çox sevindim. Doğrudan, sən Allah mənə görə gəlmişsin. Allah da görür. Görürsən, ona görə yanında bir şey sifariş verib, oturublar ki, izahı gəlsin, gördük. Başınıza dönərəm sizin. Mən ürəklərimdir, da bu cəmatı bir sənə qədər sevirəm mən. Bu insanlarla, Gülnar, bu insanlarla mən ünsiyyətdə olmasam da, mən elə bilərəm ki də nəfəsim çatmır. Və mənim bütün hər bir şeyimi unutduran bu insanlardır. İnanın ki, axşamdan bu tərəfə də, sizi paylaşdığımız andan bu tərəfə zəng edirlər ki, qarxıya 9 olacaq, o deyiləmiyor, acaq 8 olacaq. Bir deyir ki, mənim 9 olası, vaxtım var, biz belə, yəni sizi çox sevirlər. Yəni, mən bunu canlı-canlı şahid edirəm. Amma Gülnar, burada o qədər gözəl abu hava yaratmışsan ki də, bir yevlaqlı qızı olaraq, öz yurdunda, sən bunu Bakıda da eləyə bilərdin. Sən bunu, Bakıda zaten bilirəm, işlərin var, hər şey var. Bakıdan ayrıldım, geldim buraya. Bilirəm. Geldin və öz torpağında bunu elədin, sənə halaldır. Halaldır, həqiqətən halaldır. Çox sevə-sevə, qəlb İç dolu sevgi ilə etdim, çünki öz doğulub, boya başa çatdığım bu məkanda, yəni bu rayonda, torpaqda və həmçinin də rayonumuzun... Hər qızın da ürəyi deyil, ha? Gəlsin bu boyda xərci xəsarəti bura qoysun yəni. Rayonumuzun bütün yəni, qurumlarına icra hakimiyyətlə, ümumiyyətcə, bütün qurumlara dərin təşəkkürüm edir. Nə gözəl. Heç biri, yəni hamısı dəstək oldular sadəcə olaraq. Mənə çox böyük dəstək oldular. Çox sağ olsunlar, çox sağ olsunlar. Gəlin bu qonaqlarımızdan da bir soruşa. Bu anam da bütün qırını, qızılını, hər şeyini taxıb gəlir başına dönərək. Sandıqda qızıl qoymamısan ki sən ürəyim. Salma içəri çıxar, bir göz dağlasın. Qoy qonşularınız adın ürəyə patlasın. Ki adın nədir sənin? Nişabə. Nişabənin qızılların gördünmü az deyəcək. Zarun efirinə çıxmışdı orada. Taxmışdı ən gözəllər. Yaxşı eləmsən. İnsana ömür bir dəfə verilir. Ye, iç, yaşa, tax qızıllarını. Mama da mən həmişə elə deyirəm. Ha, deyirəm ki, mama, ömür sənə bir dəfə verilib də. Bəsdə də bizə xəşlədin də. Git həyatını yaşa, ürəyin istədiyi kimi yaşa. Allah sizə ömür versin. Çox sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Amin, amin. Nəyi bəyənirsiniz ən çox burdan? Buranın bütün atmosferası. Gülnar xanımın gözəlliyi, gülərüzü, müsbət arası. Ha, maması sana adamı. Sən qohumsan, onda sən tərifləyərsən. Bu keçim qohum olmayan tərəflərə. Sən də qohumsan? Yox, bu qohum deyil. De görək. Əvəsiyəm. Ən çox xoşun gələn nədir burada? Hər şey. Hər şey xoşunuza gəlir. Sizin ən çox nə xoşunuza gəlir? Burada ən çox yediyin nədir? O göbəyi nə ilə artırmışsan burada? Yavru elə. Canım. Siz ən çox burada nəyə xoş dursan sən, edə? Yeməklərin hamısını. Hə? Yeməklərin hamısını. Başına dönə. Yeməklərin hamısını. Bəli, bəli, hamısını. Sonra, elə ancaq yeməyi, bəs bu boyda ailəvi gəlirsiniz, rahat-rahat oturursunuz. Məsələn, mən sizə bir şey deyim, dostlar. Rayon yerində bəzən elə olur ki, insanlar öz ailəsi ilə, xanımı ilə, qızı ilə, anası ilə, bacısı ilə rahat-rahat harasa çıxmağa çəkinir. Bir məkana gəlir. Adətən kişilər gedib otururlar hardasa. Lakin amma bu məkan çox sevə-sevə gəlirlər. Deməli, Zahir bəy, bəylər tək gəldiyi zaman söyləyirəm ki, gəlməyin, bura tək olmaz, yəni neçə dəfələrlə olub ki, yəni qayıdıb gediblər. Yəni, bilmirəm sanki nədən irəli gəlir, bunlar məni qınıyırlar. Nə üçün? Bəziləri söyləyir ki, onun nəyi çoxdur, ona görə o bizi qoymur, ona artıqdır. Yox, o ailəvi istəyir. Mən istəyirəm ki, bura insanlar gəldiyində, məsələn, bəylərimiz, qardaşlarımız gəlsinlər ürəklə, ailəsi ilə otursun. Ürəklə xanımını yuxarı baxsın. Bir şey deyim, Gülnar, adətən, məsələn, deyək ki, belə
açıq, hər kəsin bərabər otura biləcəyi restoranlar biz Bakıda görmüşük də. Məsələn, bəzən elə olur ki, biz ailəsini adam aparır, qapalı yerdə saxlayır ki, yox, bir dənə bağlı kabinet olsun, ara kəsmə olsun, nəsə olsun. Kabinetimiz yoxdur, deyirik, gəlin, əyləşin. Açıq qaldı. Yəni artıq görürük ki, istəyirsə bunlar da özü. Sən necə canlıda görürsən bunlar? Bəli, bəli. Yoldaşın hanı bəs? Yoxdur. Harda nə fəli yoxdur? Evlərində. Bir dəfəli yoxdur, yoxdur. Ala dedim bir sırda. Yaman yerdə çıxmadı. Qulaq as, mətbəxinizə keçə bilərəmmi? Bəli. Hə, gör necə ürək açıqlığı ilə deyir. Hara gəlsən sən? Üzünü göstərdənə ver. Üzünü nihan etmə yenə. Salatda. Bizim salatlarımız gəlir. Bu nədir? Paytaxt salatı. Paytaxtdır, bu nədir? Bizə Hünkar bəyəndidir. Hünkar bu bizə gedir. Bu xeyir. Bu hara gedir? Sizin saxlatdır. Bu kimə gedir belə? Siz gələnə qədər sorun. Buna baxarlar, dayanın, buna baxın. Uşaqlar, buna baxın. Bəh, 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 bəh. Qız, bu nə gözəllik belə? Yevlaqdakı gözəlliyə baxın. Elə bu gözəlliyə də baxın, bu gözəlliyə də baxın. Bu gözəlliyə də baxın, bu gözəlliyə də baxın. Səndən yoxdur, olmayıb olmayacaq. Günlər, onu biləsən. Həyat restoranı Yevlaqda tam mərkəzdə. Salam əleyküm, necəsiz? Xoş gəlmişəm. Mənim mahnımdan xoşunuz gəlir. Doğru. Dəyənirsiniz? Biri səni görəndən, sənə sarı dönəndən, elə səni sevəndən. Dəli oldu, getdi. Qəşək. Aşpazlarımız burada. Necəsiz? Nə var, nə yox? Kefiniz, əhvalınız? Hər şey yaxşıdır. Əhsən sizə, siz necəsiz? Yaxşı. Sən deyəsən, xəmir işinə baxırsan. Bu qardaşımızın da kebabına çatan olmaz. Səndən yox. Bunu biz axı pişirirsən. Bəh, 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 bəh. Quzu antrikot. Quzu antrikot. Buna bax, qabırğanın balacalığına baxın. Dıngılı-dıngılı hamısı. Həyat restoran. Mütləq. Amma yeməkli yeməksiz gəlmə. Gələn həftə şənbə günü Fuad, sən yemək içməklə bərabər kebablı, yeməkli, içməkli zaurla günaydında bizim evdəsən. Mən ac qalmayacağam, bunu biləsiniz. Yəni bu dəfə siz gələrsiniz. Sən çox oldun, bir dəfə gəl. Sən bizə ki nəzarət edirsən. Mən sizi hamınızı çox istəyirəm. Hamınızı çox istəyirəm. Və hər kəs, uy, siz gəldiniz, siz kimsiniz belə, salam mələküm, necəsiniz, xoş gəlmişsiniz. Bax, hamı görür necə ailəvi, gözəl, hamı ailəsini götürür, rahat-rahat həyat restoranına gəlir. Çünki həyat restoranı bir ailə ortamıdır. Kim Yevlağa keçsə, bax, Yevlaqdan keçəndə, gələndə, həmişə düşünürsünüz ki də, məsələn, burdan Gəncəyə gedənlər, Gəncədən gələnlər, rayondan gələnlər, rayondan gedənlər, Yevlağı keçib gedənlər. Salam əleyküm, nə tərsiniz, anam? Yaxşısınız, məni gördün, gəldin. Harada gördün? Televizorda dedilər, gəlmişsiniz, gəldik. Üçümüzü üçümüzü də elə bir yerdə çəkdim, bax, belə. Mən çox istəyirsiniz, doğru. Niyə çox istəyirsiniz məni, nə olar? Hər tərəfini. Yaxşı, keç, gəl. Can, bax belə, bu insanların sevgisi mənim üçün bir həyatdır da biləsiniz. Hər dərdimi, hər stresimi, həm ağrımı, acımı, hər şeyimi unudaram bir tək bu insanların sevgisi ilə. İsrail oğuldur. İsrail doğrudan da özdə o qədər mədəni, kübar, mərifətlə, gələnləri necə müsbət qarşılamaq, onları elə yola salmaq ki, insanların qəlbinə heç nə dəyməz. Sənə halaldır, həqiqətən. Eğitimini harada aldın sən? Eğitimini Bakıda. Bakıda aldın. Əhsən, əhsən. Günlar, komanda olaraq bir sən necə seçmisən? Bilmirəm, sən nəyi seçəndə səhv eləmişsən, amma bunları seçəndə çox seçəmsən. Həqiqətən də. Adam tanıyan adamsan. Çünki aşpazından tutmuş, xidmətçilərindən tutmuş, yeməkləri gətirənlərdən, bişirənlərdən tutmuş, hər kəs o qədər mükəmməldilər ki burada. Həqiqətən, yəni mən nəyəsə xatır demirəm, Günlar mənim dostumdur, əzizimdir, yəni o mənada yox. Amma mən keçən dəfə burada gəldim, oturdum, axşam idi, iştahım yox idi. Mənə nəsə yedizdirdilərsə, bir də gördüm, solda nə var, hamısını görmüşəm. Görün, sizə nə hazırlamışsınız, görün bizə nə hazırlayıbdır Günlar, dostlar. İzrail nə yaraşıqlı oğlandı. Vəssalam İzrail. Getdin sən. İzrail, subay sən evlisən. Subaydı, subay. Evləndirəcəyik. Subay, subay. Sən niyə ora-bura baxsın, sən bilmirsən ki, evlisən yoxsa subaysan. Parmaqlarına baxaq bir. Heç nə yoxdur, bir dənə sağ. Vəssalam. Ay balam, uşaqdan əl çəkin, qoy hələ karyerasını qursun. Bəli, bəli. Qoy hələ işini qursun. Cavan oğlan, neçə yaşın var? 29 yaşındayım, mən 31 yaşında evlənmişəm. Hələ 2 ilim var. Hələ 2 ilim var.
Şəkil niyə çəkdirmir? Bəs adam zaurla şəkil çəkdirər də. Gəlin bura görüm. Ha dostlar, yeməkləri də sizə göstərim mən. Əslində, bax, təamları, bunları çox sevirəm. Sonra bu salatlarını çox sevirəm. Bu salatlarını çox sevirəm. Ümumiyyətlə burada nə varsa hamısını mən çox sevirəm. Çünki doğrudan da bir keyfiyyət var. Bir ləzzət var. Aha, çəkəcəyik maraton. Salam əleyküm, xoş gəlmisiniz. Nədəmsiniz, nə var? Sağ olun, yaxşı olasınız. Niyə bunu edirəm, ha? Bunusunu edirəm. Sən yaxşı gəlmisən bura. Ha? Nə yeməyə gəlmisiniz? Kaçuşka fri. Sonra toyuq nəqetsi. Kekçokla. Mayonez. Ondan başka işine yemeyesin. Benim kızım da elədi, ona göre hamısını bilir ama yine kupon oğlum. Ne şirin sen, senin adın neydi? Arzu. Sen Zahra Hanım'ı çok istiyorsun. Yine kupon oğlum, basına dönerim sana. Allah canını sağ olasın, çok sağ olun. Seve seve gelip ve hanımını verin. Ne güzel. Necə güzel, çok sağ olun. Niye buraya ailevi gelirsiniz, bak mənə deyin. Həm bizi rəhbərliyə görə. Gözəl rəhbərliyi var, gözəl xidmət var, yeməkləri gözəldir. Ailə ilə rahat gələ biləcəyiniz bir yer var. Nə gözəl, nə gözəl. Xanımınız da bəyənir mi? Siz də bəyənirsiniz mi? Siz nəyi bəyənirsiniz ən çox? Menyunu. Çünki uşaqlar üçün də menyusu var, hər kəs üçün. Bax, hər kəs bunu yaddaşda saxlasın və kim istəsə gələ bilər Yevlaxa, məhz bizim Ay İsrail deyib ağlayırlar canlı. Ay İsrail. Sənə İsrail aparmasın. Gəl görüm bura İsrail. Ha qızlar özünü canlı yayımda öldürür bala. Qızlar özünü canlı yayımda öldürür ki, ay İsrail, ay İsrail. İsrail iş başındadır. Yəni işləyir. Aşka no. Həyatdır, bilmiyorum. Həyatdır çünki sən həyat restoranında çalışırsan əzizim. Ona görə də İsrail üçün qəşəng bir xanım axtarışındayıq. Aha. Özünə və sözünə güvənən xanımlar həyat restoranına gələ bilər. Halal südənmiş. Aha. Sonra dəqiq sən südlə böyümüsən yoxsa kaş azad olubdur? Yəni bir də kaş azad olub, indi o vaxtını tapayım o vaxtlarda kasıbçılıq olub amma mərd böyümüsən. Bəli. Yəni dəyərli böyümüsən, halal olsun sənə. Günlər sənə halaldır. Həqiqətən də çox gözəl bir sastavyum. Bunu da biz aparmışız. Bizimki deyil. Ay uşaqlar, bizimkilər gəlsin otursun da. Hardadılar? Bax belə, bizim süfrə çox doldurmayın, bu boyda şey kimdir yiyən? Bəh, süfrəyə baxın, süfrəyə. Bunlar hamısı Yevlaxda, həyat restoranında, bizim Günlar bacımızın, mənim dəyərli dostumun, gözəl dostumun təşkil elədiyi, bax bu gözəl restoranda, həyat restoranı, barınızda var. Spirtli içkilər verilirmi? Verilmir spirtli içkilər. Bəylərin girişi və spirtli içkilər. Tək bəy girişi, tək bəy girişi və spirtli içkilər qadağa. Yəni bəylər xanımları ilə gəldikləri bəy. Zaman, sevdikləri olar. İnsanlarla gəldikləri bəy. Zaman, yəni nişanlısı ilə, sevgilisi ilə gələ bilərlər. Ad günlərini burada çox gözəl qeyd edib. Mən bir dəfə Gülüstan xanımın burada konsertini gördüm, hətta Gülüstan xanım, Alma xanım. Alma xanımın konsertini görmüşəm. Hal-hazırda bizdə çox tələbat var Mirələmizdə. İnşallah Mirələm də gələr Allahın köməkliyi ilə və çox gözəl də bir konsert verər burada Allahın köməkliyi ilə Həyat restoranında. Bizim yeməklərimiz də ki gəldi. Bizim uşaqlar hardadılar? Bir dənə bizim mahnını versinlər, hamı ilə oynayaq da burada. Hanı şey, operator hanı, mənim operatorum hanı. Ha? Açarsan. Nə var, nə? Kefin nə var? Bu gözəli bir çək. Uy, bu gözələ bak, bu kimdir belə? Gəl bura, canlını saxla. Adəmin babası. Sənə qubağın olsun da oğlan ya. Ay, makin. Bir daha mahnımızı verin. Ham oynayacağım. Oynayasınız mı? Yok. Ben gel şu. Sağa göre gel. Geç et. Bir görün. Bir daha çek. Yok bir daha. Bir daha. Bir daha. Bir daha. Mahnımı sana verin gelsin görün. Ne oldu? Tak bağlayın. Kendine koşun yine ve herkese de bunu söylüyorum ki kim Yevlağa gelse tam Yevlağın merkezindedir. Tam bura ne hesap olunur? Heydər Əliyev Prospekti. Heydər Əliyev Prospekti. Merkezi Poştun yanında. Merkezi Poştun yanında, Heydər Əliyev Prospektində, Yevlağda, Merkezi Poştun yanında. Mükemmeldi. Yani
3-cü mərtəbəsində restoran yerləşir burada və restoranda da ki olmayan təam yoxdur. Menyular çox zəngin. QR kodla girəcəksiniz və bütün yeməkləri özünüz üçün sifariş verə bilərsiniz. Ən əsası nə gözəldir burada? Məsələn o quzu ətini deyirsiniz, gedək o quzu ətini dağın boynunda balaca quzu kəsək, onun qabırğası Allah'a and olsun həmin ətlərdir. Tropkasını belirlisən deməlisən. Sonra gəldi bu bizə biləmiyiz. Sonra gəlir antikotun balacalığına baxın. Baba buna bax. Qabırğanın nazikliyinə baxın. Baba buna baxın. Nap nazik. Baba heç bir dırnaq sədəfi qədər deyil ha. Buna baxın. Maşallah. Bunu seçmişəm. Aa sən qazabasan. Sən mən sənə şey deyir. Buranı sütunu sənsən. Günlər elə bildiyinə baxma. Buranı sütunu. Kırmızı alacağımızı burada. Sonra keşke yoldurun ha, okursan kodlarımıza. Bunlar da gelir, tak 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 tak. Sözünü açıldım ben sizlere. Soruşla çıprak aradı. Bunlar Yevlak'ta, hayat restoranıdır. Yevlak'ta. Kim bak Berda'da, sonra Yevlak'ın özünde, Mingəçevir'de. Ben size bir şey deyim. İncinmezsin hiç kim benden. Bu etraf rayonların hamısında, Yevlak'a yakın rayonların hamısında mən olmuşam, yemək də yemişəm, amma burada aldığım zövqü heç yerdə almamışam. Bunu tam səmiyyətimlə deyirəm. Yalnız sadəcə. Aha, burada bir həngamə var. Hə, getdik. Bilirsən, sağ ol. Buna deyilər qəhvəli kebab. İcazə verin, qəhvəli kebabımız gəlir. Dəyin görün. Kebabımı özüm gətirirəm daha. Belə şey yoxdur. Gəl sən də otur. Gəl bu boyda şey kimi yedir.
var olasınız. Bax belə dostlar, biz indi gedək yeməyimizi yeməyə. Maşallah olsun. Yevlax da Azərbaycanın hər bir yeməklər tam olaraq hazırdır. Mən istəyirəm. Çox sağ olun. Təşəkkür edirəm hər şeyə görə. Var olasınız. Minnətdaram hər birinizə. Az qoyun bir lohma çörək yeyim. Dana bayaqdan ondan şəkil çəkdim sən məndən. Gəl yaxşı. Möhkəm qucaqla. Möhkəm. Qoy molla gəlmişkən ölən ölsün də. Deyir molla gəlmişkən ölən ölsün. Allah sağ eləsin. Çox sağ olun. Çox sağ olun. Mən bir dənə canlını yerləşdirim gəldim, hə? Dostlar, indi bu canlımızı yerləşdirəcəyik. Çox ürəyim açıldı həqiqətən. O qədər keyfsiz idim ki, səhər-səhər emosiyalarım çox yaxşı oldu. Sonra təzədən bir də döndü. Bir də belə, bir də belə. Amma bu insanların sevgisi. Bir saniyə. Saxlayın. Aha. Bir dənə gürültülü alqışlar gəlsin. Va. Sizin hamınızın sevgisinin qarşısında baş əyirəm. Nə yaxşı ki varsınız. Allah hamınızın ailəsini, balasını, doğmalarını qorusun. Həqiqətən də Allah sizi var eləsin. Bax belə dostlar, bu qədər müsbət bir enerji ilə təşəkkür edirəm. Möhkəm qucaqla, möhkəm qucaqla. Hə, qabrığamı sındır. Can. Bunu biz də çəkdik. Bir dənə bunu yerləşdirim. Tamam? Canlı yayımı yerləşdirim. Bax belə dostlar, biz indi yeməyimizə gedirik. Siz də canlını izləyin. Yevlaxda siz gələcəksiniz mərkəzi poçtun yanına. Mərkəzi poçtun yanında. Bax bu Heydər Əliyev prospektində. Mərkəzi poçtun yanı Həyat restoranı. Bəli. Həyat paylaşdıq şəkildə. Bəli. Biz sizi sevirik.